Arif mənim, bəs belə bu xanəndələr, ifaçılar öz aranızda çox mu zarafatlar, belə filanlar, eşitdiyimə görə yaman zarafatlar olub. Var, var, yaman var. Belə baməzə adamsınız, ümumiyyətlə özünüz də belə bu zarafatlar. Var, var. Abimlə mənim çox, çox, çox. İtaliyada qasırı səbirdi. Abimlə biz kimi getdik, elə təzə bazarın içində girmişdi. Bilirdə bir yeşək negr. Dedi ki, bəs, abi de korkak dedi. Dedi ona de. Dedim ben danışma. Dedi bu köpeği olur. Kıkına de. Dedim yani boğazımızı üzerim. Üzerim. Ha, ne danışırsın? Ha, gel terpere gel. Dedim ben yok korkma. Dedi gel kaçak. Dedim ben hara kaçacak? Dedi gel otele gide. Bunu malum şey kesmez bu negirden. Köpeği olur kık gelir. Ha, dedim, ne kıx gelir, korkma inan, ben buradayım, ha, ha. Getir çatıda.